prezident, biz prezident. Çok sağ olsun prezidentimiz ki mənə vaxtı cavab vermədi, hər zaman heç cavab vermədi. Varlı dövlət kasıb xalq, əzilmiş xalqız biz, əzilmiş. 30 il müharibədə əziyyət çəkmək bundan sərfəlidir, bundan yaxşıdır. Kanalımıza müraciət edən Ağcabəli rayon sakini Əbülfəz Azadov bildirir ki, onun oğlu Ramil Axundov 2021-ci il fevral ayında intihar edib. Üstündən xeyli müddət keçməsinə baxmayaraq cinayətin hansı səbəbdən baş verdiyi bugünə kimi bəlli deyil. Cinayət işini rayon prokurorluğu ört bastır edir. Mənim oğlum Axundov Ramil Əbülfəz oğlu 2021-ci ilin 2-ci ayında intihar eləmişdi. İntiharın səbəbi bilinmədi. Heç nə bilinmir. İndiyə qədər prokuror Ağcabədi rayon baş prokuroru Salman Səmədov bu cinayəti gizləyirlər. Azərbaycanın o yeri olmadı ki, ora mən ərzə yazım. Prezident, biz prezident. Çox sağ olsun prezidentimiz ki, mənə vaxtı cavab vermədi. Hər zaman heç cavab vermədi. Biz prezident də sağ olsun, yenə cavab vermədi. Baş prokuror ümumiyyətcə mənə aldatdı. Baş prokurorun yanında işləyənlər, baş prokuror. İnsan hüquqlarına yazıram, insan hüquqlar hüquqları. Ağcabədi rayon baş prokuror Salman Səmədova xahiş edir. Xahiş edilən bu işə bax. İnsan hüquqları qoruyan insan, insan hüququ qoruyursan. Yəqin ki, bu adamlar fikirləşir ki, biz insan deyilik, biz kasıblar. Bu hansı insanın hüququnu qoruyur, bu insan hüququ qoruyan? Mən bilmirəm. Bəlkə xaricdə kiminsə hüququnu qoruyur. Mən başa düşmürəm bunları. Biz Azərbaycan xalqı, kasıb bir xalq, varlı dövlət kasıb xalq, əzilmiş xalqıq biz, əzilmiş, əzilmiş. 30 il müharibədə əziyyət çəkmək bundan sərfəlidir, bundan yaxşıdır. Biz müharibədən pis əziyyət çəkirik indi bu dəqiqənin özündə. Çox artıq dərəcədə xahiş edirəm. Xalqdan, prezidentdən seçmiş işidir. Bu iş açılmalıdır. 11-ci aya keçib. Hələ mənim oğlumun intiharı açılmır ki, açılmır. Bütün hər tərəfə yazmışam. Milli Məclisə yazıram, deputatlara. Bugün oxuyuram deputatın hansısa yazıb ki, mən deputat olmaq istəmirəm. Əlbəttə ki, deputat olmaq istəmirsən. Bəlkə də sən vicdan əzabı çəkirsən. Bəlkə də sən elə bir vicdan əzabı çəkirsən ki, xalqa görə daha nə qədər yezid olsan da, nə qədər yezid olsan da, görürsən ki, xalq pis gündədir. Yazılır hansı deputat adın yazıb, oxuya bilmədim. Mən deputat olmaq istəmirəm. Əlbəttə, yığmısan, bəsdir. İndi baxırsan ki, xalq ayılır yavaş-yavaş. Deputat olmaq istəmirsən, xalqa qarışmaq istəyirsən. Xalqa qarışan insan əvvəldən xalqla olardı. O əlavə edir ki, bununla bağlı ölkə rəhbərliyinə, baş prokurorluğa və aidiyyatı qurumlara dəfələrlə ərizə yazıb, lakin heç bir nəticəsi olmayıb. Əbülfəz Azadov kanalımız vasitəsilə lazımi qurumlardan haqq ədaləti bərqərar olmasını tələb edir. Buyurun, kanal ölkə rəhbərliyinə sizdən xahiş edirəm. Buyurun, budur mənim ərizələrim. Buyurun, Azərbaycan Respublikasının nazirliklərindən tutmuş, Milli Məclisdən tutmuş, İnsan hüquqlarından tutmuş prezidentə qədər, bitsə prezidentə qədər. Bir-birə ərzələr yazmışam, buyurun. Bu ərzələrə heç kim cavab verməyib. Azərbaycanda qanun yoxdur. Prezident heç vaxt bizə baxmır. Baxan yoxdur bizə. Prezident Ali Başkomandan deyil. Ali Başkomandana yazdırıb bugünə qalmışım. Bir-birə ərzələr mən nə edeyim? Ara yazın bunu. Kimə yazın? Ələdim sizə qalın. Sizdən xahiş edirəm, bizə kömək edin. Dövlətin əsr kanalı sizi sayırım. O bunu kanallar işləmir. Onlar üçün işləyir. Sizsiz bu xalqa baxan, sizsiz bu xalqa yanan. Xahiş edirəm, kömək edin, bu sirr açılsın. Bu sirri bir belə ərzələrlə bu sirr açılmalıdır. Prezidentə ərzə gedəndə prezident mütləq bu işə rəqs vermələyidir ki, xalqım görüm nə olub xalqıma. Sevə-sevə gör, prezident seçmişik. Hani bizim seçkimiz prezident? Neyi qaz yatıb baxmır xalqa? Xalqa baxmaq lazımdır. Salman Səmədov Ağcabədinin baş prokurlu rayonu Allah salı rayonda. Buyurun mənim bərzələrimi, mənim bərzələri bilmirəm indik. Neyinə məliyəm mən bunu? Neyinəyim mən bunu? Kime yazdım mən bunu? Sizə əlacım odur, sizdən xahiş edirəm mənə kömək edin. Xahiş edirəm, xalqa çatdırın, özünüz kömək edin. Bu ərzələr əsasında mənim oğlum intiharı bilinmir nədəndir. Nə olub, nə səbəbdir? Onu mən bilmirəm.